Bakı bulvarında insanlığa sığmayan hadisə yaşanıb. Şəxsiyyəti bilinməyən bir oğlan nişanlı olduğu qızı gecə vaxtı bulvara gətirib və diz çökdürərək onu videoya çəkib. Çök! Çök aşağı, zərbat yerə. İddiaya görə qız nişanlısına xəyanət edib və oğlan da onu bu şəkildə cəzalandırır. Bu barədə sosial şəbəkələrdə video görüntü yayılıb. Videonu YouTube zorakılıq qaydalarına zidd olduğu üçün və qızın üzü görünməsin deyə yayımlaya bilmirik. Videoda oğlan gənc qızı əxlaqsızlıqda günahlandırır. O nişanlısını xəyanətə görə cəzalandırmaq istəyir. Oğlan qızı diz çökdürüb və saçından yapışaraq tələb edir ki, başını qaldır, üzün görünsün. Başımı qaldır, başımı qaldır, başımı qaldır, az, başımı qaldır. Və qıza məcbur edir ki, qız özünə fahişə desin. Dinə mən q***. Başımı qaldır. Qız isə ağlayıb üzünü tutur. Başımı qaldır. Başımı qaldır. Əlbi seç üzünü. Bu görüntülər ilə bağlı hüquq mühafizə orqanlarından bildirilib ki, bu barədə məlumatları yox imiş. Amma video yayılandan sonra araşdırmalara başlanılıb. Polis bu haqda hadisəni araşdırıb, yaxın günlərdə məlumat verəcək.